Müdafiə Nazirinin təsdiq etdiyi bu ilin döyüş hazırlığı planına uyğun olaraq raket və artilleriya birləşmələrinin döyüş atışlı taktiki təlimləri keçirilib. Təlimlərin məqsədi artilleriya bölmələrinin idarə etməsi, vərdişlərinin təkmilləşdirilməsi, peşəkarlığının artırılması, döyüş əməliyyatları zamanı fəaliyyətlərin planlaşdırılması və digər qoşun növləri ilə qarşılıqlı fəaliyyətin təşkilidir. Cənnəşmə rayonlarına çıxarılan artilleriya bölmələri döyüş atışlarını yerinə yetirmək üçün ateş mövqelerini tutublar. Raket və artilleriya qoşunlarının müxtəlif bölmələri təlimin ssenarisinə uyğun olaraq ehtiyat mövqeyə yer dəyişmək istəyirdən sonra döyüş atışları icra edərək şərti düşmən hədəflərini məhv ediblər.